Tbilisi'de 1. ve 2. Qarabağ müharibəsində vətən torpağı uğrunda canından keçən Gürcüstan əsilli 22 şəhidin xatirəsi anılıb. Azərbaycanın Gürcüstandakı səfirliyinin təşkilatçılığı ilə keçirilən anım mərasimində şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Kanal 13 TV 24 News-G saytına istinadən xəbər verir ki, mərasimdə Azərbaycanın Gürcüstandakı səfiri Faiq Quliyev, Türkiyə Cumhuriyyətinin Gürcüstandakı səfiri Fatma Ceren Yazgan, Azərbaycan-Gürcüstan parlamentləri arası Dostluq qrupunun rəhbəri Arzu Nağıyev, Sokar Enerji Georgia şirkətinin baş direktoru Mahir Məmmədov, Marnoil Meri Kənan Ömərov, Gürcüstan parlamentinin deputatları Zaur Darğalı və Savalan Mirzəyev, şəhidlərin ailə üzvləri, Azərbaycanlı icmanın üzvləri, iş adamları və digər şəxslər iştirak ediblər. Səfir Faiq Quliyev çıxışında bildirib ki, qələbəni Azərbaycan xalqına xatirəsi yad olunan şəhidlər qazandırıb və təşkil olunan tədbirin əsas məqsədi də Zəfər günü ərəfəsində qəhrəman şəhidlərin yad edilməsidir. Faiq Quliyev həmçinin müharibə zamanı dünyada yaşayan azərbaycanların, xüsusən də Gürcüstandakı soydaşlarımızın göstərdikləri dəstək və həmrəliyə görə minnətdarlığını ifadə edib. Mərasimdə çıxış edən Türkiyənin Gürcüstandakı səfiri Fatma Ceren Yazgan vətən uğrunda verilən canların bundan sonraki övladlara can verəcəyini bildirib. Anın mərasimində Gürcüstan əsilli şəhidlərinin həyatından bəhs edən sənədli film nümayiş olunub. Həmçinin Azərbaycan canlı rəssamların çəkdiyi şəhidlərin portretləri şəhidlərin yaxınlarına təqdim olunub. 3+3 formatının daha da genişli ətraflı böyüməsi üçün dünya dövlətlərinin burada maraqlarını Allah qazilərimizə uzun ömür can sağlığı versin. Və bu layihələr mütləq olmadı biz məktəblilərimizə, cavanlarımıza, biz uşaqlarımıza bağışlamalıyıq. Allah Azərbaycanı qorusun. Allah bu vatanı size bağışlasın. Allah Türk'ü korusun. Yasıyız, kapkara olsak da hayalet değiliz. Silemezsin izimiz yerin altındaki iz. Şahlanır göklere inkar edilen heykelimiz. Gösterir ufku ölürken bile solgun elimiz. Bayrakları bayrak yapan üstündeki kandır. Toprak eğer uğrunda ölen varsa vatandır. Aziz Azərbaycan Respublikası Gürcüstan Fövqəladə Səfiri Faiq Quliyev, Aziz Türkiyə Cumhuriyyətinin Böyükelçisi Fatma Hanım, Aziz Azərbaycan və Gürcüstan parlament üzvləri, Aziz dostlar, xanımlar, cənablar, dostlar, qardaşlar, basılın. Burada yaşayan bütün dostları, icma nümayəndələrini və xüsusilə şəhid ailələrini salamlayıram. Bugünkü tədbir üçün səfirliyə öz minnətdarlığımı bildirmək istəyirəm.